Düz 30 ildir ki, Respublikamızda qanun və qaydaların pozulması adi xarakter daşıyır. Belə bir sistem qurulub ki, orada hüquq və azadlıq deyilən anlayışın dəyəri yoxdur artıq. Sistemə istiqamət verən xırda, orta və iri rütbəli vəzifəli şəxslər zor və güc aparatı gündəlik surətdə hüququ minib azadlığı çapırlar. Obrazlı ifadə eləsək, cəmiyyətin əhəmiyyətli kəsimi bu mənzərəni çox təəssüf, lal nəzərlərlə seyr etməkdədir. Bu ölkədə baş verən özbaşınalıqlara, hüquqsuzluqlara, sistemin açıq və gizli talamalarına, korrupsiya və rüşvət meyllərinə, əsas azadlıqların, xüsusilə də seçmək və seçilmək hüququnun zorlanmasına, başda anayasa olmaqla normativ aktların təcavüzə məruz qalmasına olduqca az adam etiraz edir, yazır, danışır, tələblər sürür. Elə bil ki, bu problemlər bu gün Azərbaycanda elə bu az adamın sorunudur. Bu az adam içində bir nəfərin adı və soyadı xüsusi göstərilməlidir. Tofiq Yaqublu. Çünki o son 30 ildə göstərdiyi misilsiz fədakarlıq nümunələri, ağır məhrumiyyətləri, prinsipial mübarizə örnəkləri ilə, məşəqqətli həyat yolu ilə, özlərini karlığa və korluğa qoyanları, işləri gücləri rahat atmosferdə olub, ağız burun əyənləri, üz göz turşudanları, heç kəsi və heç nəyi bəyənməyənləri belə dəhşətə gətirir, sarsıdır. Tofiq Yaqubliya sistem və hakimiyyət patoloji nifrət bəsləyir bu gün. Uydurma əsaslarla seçilmiş inzibati həbslərin, saxta motivli cinayət mühakimə icraatlarının sayı hesabı itib. Heç hazırda mən özüm də bilmirəm ki, bu Tofiq Yaqubunun neçənci həbsidir. Bəzən həbslər kifayət etməyəndə işgəncələr, pis rəftarlar da işə düşübdür. Yaxşı xatırlayıram dostlar, 19 oktyabr 2019-cu ildə təşkil edilən məşhur kütləvi etiraz tədbirində yüzlərlə tənqidçini, eləcə də Tofiq Yaqubunu, məni və Tofiq bəyin hazırda mühacirətdə olan oğlu Rəhim Yaqubunu həbs edib Nəsimi rayon polis idarəsinə gətirmişdilər. Orada ayrı-ayrı otaqlarda ata və oğula işgəncələr verirdilər. İşin daha da ağır tərəfi budur ki, ata oğlun, oğul da atanın səsini eşidirdi. Mən də onların ikisinin səsini eşidirdim başqa otaqda. Pandemiyanın yeni başladığı dövrdə Tofiq bəyin şərlənməsini, həbsini, qısa müddət sonra hökumətin qərarını dəyişməyə məcbur edən fövqəladə aclıq aksiyasını, daha doğrusu ölüm aksiyasını xatırlatmaq istəyirəm. Həmin dövrdə Tofiq bəy hökuməti xəbərdar etmişdi. Əgər məcburi qidalandırmaya dair qərar versəniz, anındaca həyatıma son qoyacağam, bunun yollarını bilirəm. Hər şeyə hazıram və mümkün faciəvi yekunun məsuliyyətini də bərbaşdan hökumət üzərinə qoyuram. Həmin dövrdə Tofiq bəyin belə bir müraciəti var idi. Vəziyyətin ağırlığını hökumətdə kimlərsə anladı, başa düşdü, Tofiq bəyi ev dustaqlığına buraxdı. Hökumət Mehman Hüseynovdan sonra ikinci dəfə idi ki, geri çəkilirdi və bu cəmiyyəti daim qorxu, vahimə içində saxlayan sistemin maraqları ilə qətiyyən üst-üstə düşə bilməzdi. Elə buna görə də şəhərdə təşkil edilən etiraz tədbirlərinin birində Tofiq bəyi yenidən saxladılar. O, güc strukturlarına bağlılığı qətiyyən şübhə doğurmayan cinayətkar dəstə tərəfindən
saxlanıldı, oğurlandı. Bakıdan 70-80 kilometr kənara aparıldı, döydülər, işkəncələrə məruz qoydular, Sifət nahiyəsini tanınmaz şəkilə saldılar və bütün bu prosesi canlı rejimdə izlətdilər. Sonra da bir rədd materialı yaydılar. Dedilər ki, güya Tofiq bəy özü-özünü döyüb, xəsarət yetirib, göz nahiyəsinə elə zərbələr endiribdir ki, gözlərini aça bilmir. Görünür, Tofiq Yaqublunun tənqid etdiyi dairələr, yüksək vəzifəli şəxslər bu qisas və işgəncə prosesini canlı şəkildə izləmək həvəsinə düşüblər. Bu bir daha nifrətin, ikrahın dərəcəsindən pik nöqtəyə çatmasından, apogeyinə yetişməsindən əslində xəbər verir. Bu proses, əziz dostlar, mənə nəyi xatırladır? Ötən əsrin 30-cu illərini, böyük təmizləmə illərini, əlbəttə əsərlərini həvəslə oxuduğum ingilis tarixçisi var, Simon Sebag Montefiore. Tarixçi bütün dünyada hazırda məşhur olan Stalin, Qırmızı Çarın Sarayı əsərini araya ərsiyə gətirdi. Biz də böyük həvəslə oxuduq. O dövrün dəhşətlərini daha dərindən bildik. Bir daha həmin o əsərdə qeyd olunur ki, daha doğrusu başqa məxəzlərdən də bu barədə mən öyrənmişdim, oxumuşdum. Həmin əsərdə detallarına qədər qeyd olunur ki, Stalin güc strukturlarının rəhbərləri Yaqoda, Yejov, Beria siyasi qurbanların mühakimə prosesini pərdə arxasında şəxsən izləyirdilər. Bəzi hallarda isə komissarlar işgəncə proseslərinin əsas iştirakçısı olurdular, özləri tətbiq edirdilər. Düzdür, sırayla hər üç komissarın özləri edam edildi, işgəncə ilə məhv edildilər. Amma sözüm onda deyil. Sözüm bundadır ki, Tofiq bəy bu gün yenə də həbsdədir. Təsəvvür edin, həbsdən qızı Nərgizin dəfninə gəlib, yenidən məhbəsə dönən Tofiq Yaqublunu bir ildən sonra azadlığa buraxdılar. Lakin o dövrdən bu dövrə dək dəfələrlə inzibati qaydada həbs etdilər. Cinayətçiləri açdılar, tutdular, buraxdılar, tutdular, buraxdılar, yenə tutdular. Təkcə qanunun və hüququn ruhu ilə deyil, eyni zamanda insanlıqla bir araya gəlməyən sistemin ürəyi soymadı ki, soymadı. Bu gün Tofiq Yaqubovunu dəliduzluqda ittiham edirlər. İşə baxın ki, siyasi dəliduzlar Tofiq Yaqubovunu dəliduzluqda təqsirləndirir. Açığı buna bişmiş toyuğun da gülməyə gəlir. Təəssüf ki, hazırda əlimizdən yalnız danışmaq, yazmaq, razılaşmamaq, etiraz etmək gəlir. Və mən yalnız bu şəkildə Tofiq Yaqubliyə dəstəyimi ifadə edə bilirəm. Hansı ki, heç bunun da bir əhəmiyyətini görmürəm. Çünki Tofiq bəyin timsalında yüzlərlə təqsirsiz insan sözə görə, fikrə görə, tənqidi rəyə görə bu gün zülm altındadır. Hələ arta-arta da gedir. 300-ə yaxınlaşıb siyasi məhbusların sayı. Yalnız bir insan haqları fəalı kimi susmamaqda təskinlik tapıram, özümə bu şəkildə təskinlik verirəm.